2022-ci ilin planına əsasən Türkiyə Respublikasının Marmaris şəhərində Azərbaycan Hərbi Dəniz Qüvvələrinin dəniz xüsusi taborlarının sualtı hücum və sualtı müdafiə bölmələri ilə Türkiyə Hərbi Dəniz Qüvvələrinin xüsusi təyinatlı bölmələri ilə birgə təlimlər keçir. Bu barədə Qalanyusa Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib. Aksas dəniz bazasında keçirilən təlimdə hər iki qardaş ölkənin hərbi qulluqçuları quru və dəniz taktikasının işlənməsi, partlamamış döyüş sursatlarının və dəniz minalarının axtarışı eləcə də məhf edilməsi üzrə tapşırıqları icra ediblər. Təlim iştirakçıları plana əsasən gecə və gündüz şəraitində fərdi və qrup şəklində taktik atışlar, qruplar şəklində birgə marş, pusqu və baskın, eləcə də dənizdə xüsusi qapalı sualtı tənəffüs aparatlarından istifadələməklə uzun məsafələrə sualtı üzmə tapşırıqlarını yerinə yetirəcəklər. Təlim oktyobrun 14-nə qədər davam edəcək.